Həsabdan üzərinə olsun. Uca Allah da bu məclisimizi xeyri bərəkətli eləsin. O məclis ki, orada xeyir var. Yəni, Allahın kəlamı qeyd olunur. Peyğəmbərimizin bir kəlamı qeyd olunur. Orada ağsaqqallar iştirak edir. Orada mütləq bərəkət olacaq. Çünki Peyğəmbərimiz buyurur ki, bərəkət böyüklərindəndir. Və böyüklərimizə hörmət etməyən və balacalarımıza rəhm etməyən deyir Peyğəmbərimiz s.ə.v. bizimlə deyildi, bizdən deyildi. Yəni, mənim ümmətim deyil, mənim yolum deyildi. Yəni, ona görə də bu dinimizdə bəzi ibadət növləri var. Buna əqiq deyirlər. Yəni, bir insan dünyaya gələndə uşaq üçün bir Allaha şükür olaraq qurban kəssin, onu əqiq qurban deyirlər. Əqiq ərəb sözü, yəni qan axıtmaq deməkdir. Yəni, həmçində elə bir ki, bir uşaq dünyaya gələndə onun boynunda bir borc kimi, yəni valideynlərin imkanı varsa, elə bir ki, onun girovudur. Mütləq o kəsilməlidir, əgər imkanı varsa. Bunu Peyğəmbərimiz s.ə.v. buyurub. Çünki Peyğəmbərimiz s.ə.v. özü öz nəvələrinin yerinə kəsir. Yəni, həzrətlərinin imkanı olmadığı üçün deyir ki, mən də bunu kəsirəm deyir, nəvələrimin yerinə. Yəni, bu elə bir ibadətdir ki, yəni, hər bir insan, hər bir doğulan uşaq deyir, elə bir ki, həqiqin girovudur. Yəni, onun çiynində bir yükdür. Yəni. Uşağın gələcəyi üçün çox önəmlidir. Hər bir şey üçün önəmlidir. Yəni, bu Allaha şükür olaraq edilən bir ibadətdir. Biz də bugün qardaşımızın, evladının əyqinə toplaşmışıq. Allah xeyri, bərəkətli evladdan eləsin, salih evlad eləsin. Valideynlərinin, babalarının gözünün nuru olsun. Allah gözəl, xoşbəxt evlad eləsin. Özü üçün, ailəsi üçün, ictimai üçün, xalqın üçün xeyirli, bərəkətli evladlardan olsun. Valideynləri onlarla fəxr eləsin. Çünki salih bir evlad gözəl bir nemətdir. Allah da Qurani-Kərimdə buyurur. Yəni evladların salih olması, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin hədislərində gəlir. Yəni bir insanın evladının salih olması, yəni salih yəni əxlaqlı, tərbiyəli, gözəl olması bu böyük bir nemətdir. Yəni həqiqətən də valideynlər bunun üçün çalışmalıdır evladların tərbiyəsində. Valideynlər bunun üçün dua etməlidir. Çünki valideyn evlad gözəl olanda, tərbiyə əxlaqlı atasının, anasının başını uca edir. Həm insanlar tərəfindən gözəl qarşılanır. Həm həqiqətən də dinimizin buyruğudur, Rəbbimizin buyruğudur. Peyğəmbərimiz s.ə.v. uşaq vaxtdan yanında olan sahabilər var idi, onları gözəl yetişdirərdi. Allaha bağlılıq, deyərdi ki, Allaha bağlı ol. Həmçinin böyüyə hörmət, balacaya hörmət, valideynə hörmət. Əsasən dinimizin ən böyük vurğuladığı ibadətlərdən birisidir ki, valideynin yaxşılıq eləmək, valideynin xidmətində durmaq. Yəni ondan böyük bir Allaha ibadətdən sonra ən böyük ibadət gəlir. Allah Qurani-Kərimdə buyurur ki: "Va'budullaha və la tushriku bi şey'in və bil valideyn ihsana." Allaha ibadət edin, ona heç bir şey şərik qoşun, valideynlərə yaxşılıq edin. Yəni o qədər bir əzəmətli bir ibadətdir ki, Allah Taala Qurani-Kərimdə özünə ibadətdən sonra valideynə yaxşılığı qeyd edir. Yəni o dərəcədə qeyd edir. Yəni bu o qədər önəmlidir ki, Allah Taala özünə ibadətdən sonra valideynə yaxşılığı qeyd edir. Yəni, ona görə də valideynin duası da çox önəmlidir. Valideynin dua, Peyğəmbərimiz buyurur ki, sallallahu əleyhi və səlləm, üç insanın duası yəni, rədd edilməz. Onlardan birisi nədir? Valideynin evladına duası, müsafirin duası, bir də məzlumun duası. Yəni, insan ki, zülm olunub, Allah onun dualarını qəbul edər. Ona görə də valideyn birinci evladını uşaq vaxtdan tərbiyə etməlidir ki, böyüyəndə onun səmərəsini görsün. Bir gün bir nəfər gəlir, Ömər ibn Xattabın yanına gəlir, evladından şikayət eləyir. Deyir, niyə şikayət eləyir? Üzünə ağdan şikayət eləyir. Deyirsən, evladını əvvəlcədən üzünə ağ olmasan. O deyir, necə üzünə ağ olmuşam evladım? Deyir ki, çünki birinci evlənəndə insan deyir, əxlaqlı, tərbiyəli qadından evlənir. Əxlaqlı, tərbiyəli, namuslu, yəni əxlaqi dəyərləri bilən, ailə dəyərlərini bilən, yəni öz ölkəsindəki dəyərləri bilən. Çünki ana çox önəmlidir evladın tərbiyəsində. Atadan çox anadır. Ata gedir, işə gəlir, amma ən çox ana ünsiyyətdə olur. Birinci sən deyir, gözəl ana seçməmişsən, üzünə ağ olmuşsan. İkinci də gözəl ad qoymamışsan. Adını da qoymuşsa cəhəl. Cəhəl ərəb dilində rüşvət deməkdir. Bu nə əddi qoymuşsan? Ərəblərə belə qəribə adlar var idi, adını qoymuşsan cəhəl. Sən birinci deyir, ana seçimində səhv eləmişsən. İkinci də deyir, o nə adı qoymuşsan, düzgün ad qoymamışsan evladına. Ona görə Peyğəmbərimiz s.ə.v. gözəl ad qoyardı, yəni dinə zidd olan adlar da dəyişdirərdi. Yəni, gözəl söz var, deyir ki, bəzi atalar deyir, evladlarının üzünə ağ olmasından şikayət edir yaşlananda, amma əslində deyir, özləri də deyir, birinci evladlarından üzünə ağ olublar. O mənada ki, evlada önəm verməyiblər, tərbiyə verməyiblər, üzərində durmayıblar.
Ve evlatların çoxun da salih olmaması, valideynlerin de burada səhvi var. Üzerinden düşen məsuliyyəti yerine getirmirlər, önem vermirlər. Ama ona göre dinimizde bu karşılıklıdır. Yani valideyn evladına tərbiyə etməlidir, evlat da valideynin xidmətində durmalıdır ve ondan böyle bir ibadet yok dinimizde. Düşünün, Peygamberimizin yanına Yemen'den gelir. Yani indiki diye ki, təyyarayla Yemen'den gelirse Medine'ye bir 2 saat, 3 saatlik yol diye təyyarayla, qonşu ölkə olsalar da, Peygamberimizin yanına uzak bir yol gelir. Düşünün, o zamanki yol, yani səhradan keçməlidir, dərə, təpə, əziyyətli bir yol, məşəkkətli bir yol. Gəlir Resulullah sallallahu aleyhi ve sellem yanına, deyir, niyə görə gəlmirsən? Deyir, Mədinəyə gəlmişəm, sənə yardım edim. Yani düşmənlərə qarşı səninlə bərabər vuruşum. Peygamberimiz sallallahu aleyhi ve sellem deyir ki, ələkə valideyn, deyir, sənin valideynin var. Deyir, bəli, sağdırlar, həyatdadırlar. Deyir, onları necə tərk edib gəldin? Deyir, gələrkən ağlayırdılar, deyir. Yani istəmir evladları gelsin. Deyir, indi qayıt onları sevindir, güldür. Yani düşünün, Yemen'den gelip döyüşmeye ihtiyaç var əskərə, döyüşçüye. Peygamberimiz lazım geri qaytarır. Bir necə ağladımsansa, indi ged onları sevindir diyor. Ve deyir ki, valideyn deyir cennetin orta kapısıdır. İstiyorsan o kapıdan keç, istiyorsan keçme. Yani o kapının kıfılı senin elindedir. O da nedir? Valideynine yaxşılıq eləmək. Ve hatta valideyn ne olursa olsun dininizde. Bazen görürsen ki, bazı evlatlar olur, 3-4 tane hadis kitap okuyan ki, başlayır valideynine sert danışma. İhtiyarın yoktur sen. Hatta valideyn senin dininde olmasa belə, senin ihtiyarın yoktur valideynine sert danışmağa. Sən tövsiyə edə bilərsən, amma valideyndən səsini qaldırmaq belə Allah'a qadağan edir. Düşünün, Allah'a Quran kimi, və la təqul ləhumə uffin. Uff belə demə. Uff nədir? Ən yüngül sözdür. İbn Abbas deyir ki, təfsir alimlərindən, Peyğəmbərimiz sağ deyir, uffdan da yüngül kəlimə olsaydı, Allah onu qəsd edir, qeyd edərdi. Uff nə demək? Yəni, öf. Zat deyir ki, ata deyir ki, misal, filan şeylə, uff edərəm de, Allah'a uff belə deməkdir. Yəni, onu belə qadağan edir. Allah'a Quran kəmdə, valideynə qarşı. Yəni, və xüsusən, ananın yeri çox önəmlidir dinimizdə. Sonra gəlir ata. Siz düşünün ki, Peyğəmbərimiz olsun yanına bir nəfər gəldi ki, anam yoxsa atam çağıran, deyir ana. Deyir anam yoxsa atam, deyir ana, dördüncü deyir ata. Çünki ananın, ana ki, insan ana bətnində, öz bətnində gəzdir. Onun, yəni, bir ananın ağrısının, sancısının əvəzini insan heç zaman ödəyə bilməz bu dünyada. Xəlifə Ömərin vaxtında radiyallahu anh, bir nəfər gəlir Xorasandan. Düşünün, Xorasandan gəlir, yəni İrandan gəlib, anasını daşıyıb, o zaman necə dəvə ilə gəlirdilər, çox zor, dəvə yorulub, çiynində daşıyır anasını və Abdullah bin Öməri görür tavafda və çiynində daşıyır. Mən həqiqətən elə insanlar görmüşəm, mən gördüm ki, elə insanlar anasını çiynində mən tavaf elətdirən görmüşəm Kəbədə. Anası çiynində tavaf etdi, gördüm ki, polis ağlayır. Baxdı, ağladı, dözə bilmədi. Yəni, bundan böyük əməl yoxdur da Allah dərgahında. Deyir ki, Allah Ömər, bir dənə sualım var, dedi, nədir? Deyir, anamı deyir, Xorasandan gətirmişəm çiğnimdə. Yani bu boyda yol daşımışam onu. Deyir, anamın haqqını ödədin mi? Subhanallah. Elə bir ki, yani bunun ana haqqı ödəndi. Deyir ki, sən ana bətnində olarkən deyir, sən bir sancının haqqını ödəməmsən. Nəyin ki ana haqqını ödəyəsən? Yəni, ana bətnində onda uşaq tərəfindən də ana acı çəkir. O sancının deyir, haqqını sən ödəməmsən. Nəyin ki ananın haqqını ödəmək? Mümkün deyil bu dünyada. Yəni, evlad hər şeylə etsə də belə ananın, atanın haqqını ödəyə bilməz. Ona görə dinimizdə buna çox önəm verilir. Yəni o dərəcə ki, ən böyük ibadətlərdən birisidir valideynin yəni xidmətində durmaq. Baxın, bir nəfər gəlir Peyğəmbərimiz yanına, deyir, ey Allah razı olsun, elə bir əzəmətli günah eləmişəm ki, deyir. Elə bir əzəmətli günah eləmişəm ki, deyir. Görəsən, Allah mənim tövbəmi bağışlayar. Deyir ki, anan sağdır, birinci onu soruşur. Deyir, yox, dünyasını dəyişir. Yəni, desə, ciddi ki, ananı xidmət elə. Günahların bağışlanması üçün kifayətdir. Deyir ki, xalan sağ deyən, deyir ki, xalana o zaman yaxşılıq. Niyə görə? Anadan sonra xala gəlir. Yəni, dinimiz belə önəm verir. Anadan sonra xala gəlir. Bizim kəndimizdə var. Allah razı olsun qardaşımızdan. Hələ mən bu yaşımda maşallah. O Allah'ın böyük bir nemətidir. Onun mükafatını o həm bu dünyada görəcəm, axirətdə görəcəm. Çünki Allah Taala'nın ən sevdiyi əməldir. Baxın, düşün, ən sevdiyi əməl ki, yəni Allah Taala valideynlərimiz bizdən çox sevir. Valideynlərimizə bu qədər önəm verir. Yəni ona görə də bunun haqqı ödənməz. Və cənnətin orta qapısıdır. Və üstəlik Peyğəmbərimiz sadə deyir, get xala. Baxın, burada nə önəmlidir?
Yəni xala dedi, yəni xala ana əvəzidir. Bəzən də olur ki, misal üçün görsən ki, ailələr arasında küs olur. Biz, misal üçün ana deyir ki, xalanla əlaqə saxlama düzgün deyil. Onda evlad itaət etməlidir, yox. Xalasına əlaqə saxlamaq. Çünki nəyə görə? Valideynlərə itaət vacibdir, amma Allaha asi olan məsələlərdə yox. Sənə desə ki, ata ana falan kəsə salam vermə. Deyəsən ata, yox. Qohum əqrəba əlaqə kəsməyə dinim haram buyurur. Bütün məsələlərə sənə itaət edirəm. Amma bu məsələdə çünki bu Allahın haqqıdır. Və bəzən də deyir ki, insanlar görsən ki, deyir ki, bərəkət yoxdur ailədə. Niyə yoxdur bərəkət? İnsan özünə ya valideynlərin özünə olur, ya xidmətinə durur, ya da qohumlu əlaqələrini kəsir. Qohumlu əlaqələrini kəsmək dinimizin ən böyük günahlardan birisidir. Allah da Quran-Kərimdə buyurur ki, siz yer üzərində fəsad törədməklə, baxın, Allahın birləşdirməsini, əmr etdiyini pozmaqla, baxın, yer üzərində fəsad mı törədmək istəyirsiniz? Allah Taala kainatı yaradanda deyir, rəhməti yaratdı. O rəhmət ki, Allahın ərşindən deyir, qəndil kimi asılıb, çıraq. Dedi ki, Allah Taala, səninlə kim rəhim, yəni rəhmət, qovumlu əlaqan davam etdirirsə, mən də o rəhmətini davam etdirəcəm. Kim kəssə, mən də kəsəcəm. Onu da Peyğəmbərimiz buyurur ki, sallallahu aleyhi ve sellem, kim ömrünün uzun olmağını istəyirsə, baxın, ömrün uzun, ruzusinin bol olmağını istəyirsə, ömür uzunluğu bəli, Allah da ömrünü uzadar, Allahın əlindədir. Ruzusinin bol olmağını, fəlliyəsiz rəhməhu, qovumlu əlaqlarını davam etdirsin. Birinci nədir qovumlu əlaqlar? Valideynlər. Yəni, onlara yaxşı davranmaz. İkinci sonra gəlir, əmidir, dayıdır, xala uşaqlarıdır. Bəzən görürsən ki, ataydır, öz qardaşı arada problem olub, öz uşaqlarını bir-birindən soydurlar. Bu haram da olmaz. Yəni, sənin qardaşına problem olubsa, sən əmi uşaqlarını niyə bir-birindən soydursan? Əslində, sən barışmalısan, sənin doğma qardaşındır. Amma yaxşı, deyək ki, aranızda soyuqlu olub, evladların niyə bir-birini ayırırsınız? Bəzən olur ki, evladlar bir-birinə salam vermirlər. Əmi uşaqlarıdır, xala uşaqlarıdır. Niyə? Anam belə deyib, atam belə deyib. Ana ataya itaət şərt, amma Allaha asi olan məsələlərdə yox. Ata-ana Allahın əmr etdiyini qadağan edə bilməz. Və sonra deyir ki, niyə bərəkət olmur? Ona görə bərəkət olmur. Böyüyə hörmət azalan yerdə bərəkət olmaz. Baxın, Allah həmd olsun, yəni İslamdayıq, Allah həmimiz müsəlmanıq. Amma bu o qədər sosial şəbəkələr və s. və s. valideynlərə hörmət azalır. Amma hansı ki, kommunist dövründə idi, sovet dövrün daha çox hörmət var idi valideynlərə. Bərəkət də var idi. Uşaq vaxtı o dövrü yaşamışıq da, valideynlərə hörmət necə idi? Valideyn gəlendə insan süfrədə otura bilmirdi neynəsin. Yəni, böyük gələndə kənara çəkilmək. Amma indi görürsən ki, ata oturub, ata gəlir, atanın qarşısında sigara çəkən oğlan görmüşəm mən. Sovet vaxtı mümkün deyildi bu. Aynı atanın yanında çəkmək. Çəkilir. Doğru deyil bu. Yəni, ona görə, bərəkət ona görə qaçır. Peyğəmbərimiz kim ömrünün uzun olmağını istəyirsə, qovumlu əlaqələri. Ömür uzanır, uzanır. Çünki insanın var ki, illik qədər dəyişir. O nədir? Misal üçün deyək, Allah təala bu insan əgər dua etsə, ömrünü artırın. Və ya getsə, yaxşılıq eləsə, ömrünü artırın. Ömrü artır. Ona görə ömür artır nə ilə? Qovumlu əlaqələrlə. Ona görə qovumlu əlaqələrini kəsmək ən böyük Allahın lənətlədiyi bir əməldir. Yəni, qovumlu əlaqələrini kəsmək. Boş-boş səbəblərə görə və ya bəzən paxıllıq olur. Yəni, ayıb desində. Niyə? Misal üçün, deyək ki, qovumdur, filan kəsin, qızı mənim qızımdan çox evlənir. Həsəd başlayır, bir-birinə əlaqələrini kəsirlər. Yəni, bu Allahın qədəridir deyil. Sənin də qızın evlənər. Və ya qovumdan filan kəs nəsə alıb. Məndə niyə yoxdur, həsəd başlayır. Dinimizə nəinki qohum? Hələ biz, Allah bizlər əff eləsin, qonşuluq əlaqələrini biz yerinə yetirmək. Peyğəmbərimiz sallallahu əleyhi ki, Cəbrail əleyhissalam deyir, mənə o qədər qonşu dedi ki, qonşuya yaxşı davran, elə bildim ki, qonşum mənə vərəsəçim olacaq deyir. Yəni, mən öyrəndən sonra. Yəni, görürsən ki, zaman var, qonşu əlaqə saxlamır. Mən adam görmüşəm, qonşu ilə Skype ilə danışan görmüşəm kəndimizdə. Gülmək tutdu məni. Qonşu ilə Skype ilə, yəni WhatsApp ilə danışır. Açdıq bu sosial olandan sonra heç kimsə getmir. Bir dəfə özüm rayonda olanda gördüm. Qohumum, yaxın qohumu yəni, Skype ilə, kimlə danışsan qonşu ilə. Dedim, lə iləh illallah. Qonşu-qonşuya gəlməz olub. Niyə? Telefonla danışırlar, Skype var da. Yəni, qonşu-qonşu əlaqələri, düşünün, salihlər, hətta bir gün
Yani bir var yakın komşu, uzak komşu. Gelip değiller ki sahillerden birisine komşun borç isteyir. Deyir ne? Komşun. Deyir helak oldum deyir. Ben nice deyir komşumun vəziyyətini bilməmişim ki o borç isteyen duruma düşür deyir. Analı. Ben deyir nece bundan haberim olmuyor. Özünü kınıyor. Komşu niye menden borç? Deməli ben ona bakmamışam ki o menden imkanlı olup borç isteyir. Yani komşu əlaqələri, qovumlu əlaqələri, dost əlaqələri. O misal üçün bəzi insanlar bunu yerinə yetirmirlər. Peyğəmbərimiz salsam yanında bir nəfər gəlir. Deyir ki, atam dünyasını dəyişir. Ona yaxşılıq bitir, bir bitmir. Elə insan zənn edir ki, evlatlar bəzəndə ki, yəni atam dünyasını dəyişir, anam dünyasını dəyişir, vəzifən bitdi. Yox. Sən dünyadan köçən sənin vəzifən bitdi, əməl edə bilməyəcəksən. Deyir ki, atanın dostu var, deyir, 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 ona yaxşılıq elə deyir. Lə ilə ilə Allah. Atanın dostu var, deyir, ananın rəfiqəsi var, deyir, ona yaxşılıq elə deyir. Valideynlərə yaxşılıq bitmir bu dünyada. İnsan özü dünyadan köçəndə bitir, deyir, artıq edə bilmirsən. Valideynin yaxşı nədir? Valideyn üçün hər deyir 5 namazda, baxın nə deyir alimlər, hər 5 namazında valideyn üçün dua etsən, yenə də ona haqqını deyə bilməzsən. Salih hər 5 namazda dua edərdilər valideynlərinə. Valideyn isə həyatda olsun, olmasın. Dua edərdilər. Bəzən də olur ki, misal üçün evlatlar olub, Allah ıslah eləsin, atanasının ehtiyacı var, atanası utanır demir, özü də göz ardı edir. Birinci sən, yaxşılığın valideyndən başlayır. Evlatlar vardır ki, dostlarına xərcləyir restoranlarda. Amma atanası ehtiyacı var xərcləmir. Sən birinci atanana baxmalısın. Birinci ona xərcləmə. Ən böyük sədəqə odur. Atanaya yaxşılıq eləməkdir. Kənarlar sonra gəlir. Bizimkilər analarına baxsın. Yox, anaya baxsın, sənə baxsın. Yox, ananın da öz yeri var, atanın da öz yeri var. Bax, misal üçün... Yox, paxıllıq deyil, bu qibdə deyirlər buna, qibdə olar. Bu, həqiqətən də, yəni, ananın yeri başqadır, şək yoxdur. Misal üçün, ana dünyasının dəyişində insan özünə gələ bilmir. Amma atada tamamilə başqadır. Misal, mən atam dünyasını dəyişir. Allah bütün dünyasında valideyn rəhmət eləsin. Yəni, hətta nə qədər də insan deyək ki, ailə sahibi olsan da, özün qazansan da, ata dünyasını dəyişir. Elə bilsən ki, dünyada sənin dirəyin yoxdur. Elə bil ki, dünya başqa çökür, dirək yoxdur. Sən elə bil ki, həyatda olduqca sən o dəstəyin idi. Onu onda insan hiss edir. Həqiqətən, sən elə bil ki, arxam yoxdur da. Ataya ehtiyacın yoxdur, qazanırsa ailə. Ama desən ki, sanki arxam yoxdur da mənim. Adam elə hiss edir. Çünki hər kəsin öz yeri var. Atanın da öz yeri var, ananın da öz yeri var. Amma ananın sevmələri təbiidir. Oğlan uşaqları anaya meylədir. Qız uşaqları atanı çox sevir. Bu da yəni Allahın bir işidir, lütfüdür. Qızlarda daha çox ataya bağlılıq olur. Analarda və oğlanlara anaya bağlı olur. Əsas odur ki, olsun. Olsun da ki, valideynlərini sevsinlər. Yəni, bəzən də insanlar olur ki, üzü ağ, düşünün, insanlar var ki, evlənəndən sonra atanasını atanlar görmüşük. Yəni, bəzən də olur, Allah islah eləsin. O, həmişə deyirəm, o, həqiqətən də gözəl gəlində neymətdir, gözəl qaynata qaynana da neymətdir. Yəni, bəzən belə olur, bəzən belə olur. Eləsi olur, evlənəndən sonra gəlin başlayır, atanasına qarşı soyuluq yaradmağa. Və evlat da buna gedir. Ay gəlin, sənin əgər qaynatan qaynasan, sənə elə bir iki dənə atanan var indi. İndi dörddür. İki dənə ata, iki dənə ata, iki dənə ana. Sən onlara da xidmət eləməlisən. Bəzi, yox, mən qaynadan yaşamaq istəmirəm. Niyə? O da sənin atanandır, sən savab qazanırsan. Çünki nəyə görə? Dini bilmir. Allahın haqqını bilsəydi, bir gəlin deməzdi ki, mən niyə atamla, anamla, sən niyə ata-ananla yaşayır? Nə problem var ki? Salihlər atanasının yanında yaşamaq üçün qırığına çıxardılar. Bizdə bəziləri soyuq baxır. Məhkəməli olanlar var, məhkəməli. Anam məndə qalsın, o qardaşlığı məndə qalsın, bu deyil, məndə qarda qalsın. Saudiyyə Ərəbistan olmuş hadisə. Oğlan anasına baxır, yaşlaşıb, taqəti qalmayıb. Balaca qardaşlığı, mən çox imkanlıyam, indi mən anama baxmaq istəyirəm. Məhkəməli olurlar. Məhkəməyə verir ki, mən anama baxacağım. Subhanallah, baxın hansı dərəcə. Məhkəməyə çağırıblar, ananı da gətirirlər şeydə. Əlil arabası, gəzə bilmir. Hakim deyir ki, nə qərar çıxardın? Deyir, bu biri mən bu gözündür, bu gözündür. Deyir, mən nə deyə bilərəm, deyir. Məhkəmə qərar çıxardı ki, balacasında qalsın, imkanı var, xidmətçisi var.
Deyir ki, o şahidən izin, deyir ki, məhkəmənin qabağında oturub bir o böyük qardaşınca hönkürtünü ağlayan gördüm ki, mənə deyir, cənnətimi niyə əlimdən aldınız, deyir. Anam mənə deyir, cənnətimdir, deyir. Yəni, cənnət deyir, anaların ayağının altında elə belə söz deyil. Yəni, düşünün, amma zamanımızda biraz bu qərb mədəniyyəti, nə bilim, filan, sosial şəbəkə, atanın anasını, qadın, həyat yoldaşı atanasına soydu. Lə iləh ilə Allah. Olub, nə qədər olub belə hadisələr. Misal üçün, birisi danışırdı, olmuş hadisə, ərəb ölkələrinin birisində, getdim deyir, bu da onun Allahın cəzasıdır ona. Getdim qərb ölkələrində oxudum, gələndən sonra mənə göstərdilər bir salihə qadın, insan nədir dinimiz deyir. Yəni, salih qadını seçin, yəni əxlaqlı, tərbiyəli, ailə dəyərlərini bilən, ən azından sənin ölkəndə yaşadığın yəni, dəyərləri bilən. Yox, mən deyir, yox, mən deyir, gözəl olsa seçdim bir dənəsini, yəni dəyərlərdən uzaq birisi. Evladdan dünyaya gəldi, mənim o qədər başımı doldurdu ki, anamı deyir, qocalar evinə qoydum. Deyir. Düşünün, nə deməkdir o. Ondan sonra deyir, bəlalar başladı. Xəstələndim deyir, işimi itirdim deyir, mal mülküm əlimdən çıxdı, arvad mənə deyir, nə edirəm pulsuz kişinin? Uşaqları götürüb getdi deyir. Getdim deyir, qocalar evinə deyir, anam deyir, gördüm ki, deyir, ağlamaqdan gözü yaş olub deyir, xətt deyir. Ayaqlarına qapıldım deyir, dedim, anam məni bağışla. Deyir ki, mən yenə sənə dua edirəm. Ana ürəyinə bax. Deyir, mən sənə dua edirəm. Yəni, ana bəddua eləmirsin. Ana bəddua eləsə, məhv olar evlər. Soruşurlar salihlərdən ki, valideynin bədduası nədir? Həlak. Valideynin xeyir duası nədir? Nəcat. Valideynin xeyir duası. Deyir, anamın ayaqlarına yapışırdı, ağlayıb gətirir. Deyir ki, bir də səni tərk etmərəm. Allah ona yaşatdı. Hər şeyimi əlimdə itirdim. İşimi də, vəzifəmi də. Ya, sən ananı niyə atırsan ki? Bəzən tam tərsi də olur. Yəni, mənə çox şikayət edirlər. Bəzən olur ki, Allah. Misal üçün, gəlindir, qaynana onun başına edir, üçüncü müharibəni açır. Üçüncü dünya müharibəsi. O da sənin qızındır, nəyi incidirsən? Bəzi qaynalara nə olur? Misal üçün, evlənəndən sonra qısqancılıq yaranır. Evladına qarşı. Deyir ki, həyat yoldaşı məndən çox sevir. Aləmi vurur bir-birinə. Üçüncü dünya müharibəsi yalan. O da sənin qızındır. Niyə onu edirsən? O da düzgün deyil. Balansı qorumaq lazımdır yəni. Bəzən də görürsən ki, belə olur, bəzən də görürsən ki, belə olur. Subhanallah. Yəni, ona görə dinimiz nədir? Balansı qorumaq. Hər hənin öz yeri var, hər hənin öz dəyəri var. Ona görə valideynlərin, kimi valideyni həyatdadsa sevinsin. Bu, Allahın nemətidir. Salihlər hər zaman deyir, alimlərin birisi dünyasını dəyişir, atası, anası dünyasını dəyişir, ağlayırdı. Niyə ağlayırsan, deyir. Deyir ki, bir cənnətim getdi, deyir. Anam mənim cənnətim idi, deyir. Subhanallah. Belə baxırlar salihlər. Hətta baxın, bizim zamanımızda o qədər valideynlər üzünə olmaq çoxalır ki, Allah bizlər əff etsin. Evlad atasını aldadır, anasını aldadır. Telefonu üzünə bağlayır, yalan danışır. Evə gec gəlir. Evə gec gəlir, ata da yata bilmir ki, oğluma nəsə oldu. Bu dostlarından domino oynayır. Sən hər saniyən valideynin üzünə ağ olursan. Valideyn niyə rahat yatımı görəsən? Yəni, ata nə istiyor olsun deyə? 90 yaşı da olsa, bir evladını görəsən hardadır. Bu ata-ana ürəyidir. Bəzi elə düşünür ki, valideyni yaşlıdır, evladını düşünmür. Allahın da olsun, yəni 90 yaşlı olsa evladını düşünür. 100 yaşlı olsa evladını düşünür. Oğul isə nədir? Gec gəlir. Hər günün sənin valideyni üzrəq olmalıdır. Hətta baxın, nədir alimlər? Deyir, əgər bir valideyn evladını evləndirir, imkanı var evlənməyə, şəraiti var evlənməyə, evlənməyə bir xanım da var, deyir, mən evlənmirəm. Niyə? Kariyera, biraz işləyim. Deyir, sən hər gün valideyni üzrəq olursun. Çünki niyə görə? Sən valideyn evləndirmək istəyir, ailə görmək istəyir, ailə qurulsun. Sən niyə imkan olaraq uzadırsan? Sən deyir, hər gün valideynin üzünə axsan deyir. Və Allah qorusun, helə ölmüş olsan, ən böyük günahla, lənətlə bu dünyadan köçürsən. Valideynin üzünə ax olursan. Yəni, valideyn nemətdir. Valideyn nə qədər həyatdadırsa, ona görə nədir Peyğəmbərimiz salsan, valideynin duası müstəcəbdir. Allah tərəf geri çevirməz. O, bu tərəfdən də həqiqətən valideynlər də, yəni mən də valideynəm, nə etməliyik? Evladlarımıza dua etməliyik. Bəzən də bizim dualarımıza görə Allah evladlarımızı xoşbəxt edər. Vallahi elə insanlar tanıyıram mən. Ataları yaxşı insan olur. Hər zaman dua edir evladlarına. Bugün evladları xoşbəxtdir. Bizə nə deyir? Hamısı atamın duasıdır. Heç nə mənim deyildir. Bütün şərait də var. Yo, atamın duasıdır. Hələ də unutmuram. Hər zaman dua edir ki, Allahım, sən mən evladımı qoru, gözəl əxlaqlı elə, bol ruzlu elə, tərbiyəli elə, salih elə. Ona görə də biz də dua etməliyik evladlarımız üçün. Niyə? Çünki bizim dualarımız Allah onları xoşbəxt edər. Amma Allah qorusun ki, bədduadan çəkinmək lazım. Bəzən də valideynlər əsəbləşir, evladdan bəddua edir. Olmaz. Yəni, valideyn, evlad sənə üzrə ağ olsa da, yenə Allah sənə islah eləsin. Valideyn var, bəddua edib, həlak olub evladı.
Mən şəxsən tanıyıram. Başıma gələn bir məsələ. Buyur, Axsaq. Deməli, o uşağın şəhərə gedir. Mənə qadır ki, zəngil edir. Mən pul lazımdır. Amma sənə xeyir pul lazımdır. Əla, çox gözəl bir şey. Bunu o istəməndən alaq mənə. İkincisi laf yaxşıdır. Deyir ki, mənə xeyir dua elə, mənə dua elə. Çünki nəyə görə? Çünki nəyə görə? Valideynin duası başqadır həqiqətən də. Bugün biz, yəni həyatda nəsə uğurumuz varsa, bəlkə valideynlərimizin duasıdır. Valideynlər bəzən evladın üzünə dua etmirlər, bəlkə də olur, utanır çəkin, amma mütləq dua edirlər. Yəni valideyn evladına dua etməyən valideyni mən tanımıram. Mütləq dua edir evladına, evladın xoşbəxt olmağını istəyir. Amma evlatlar bunun qədrini bilməlidir. Baxın nə deyir? Əgər həyatdadırsa, böyük nemətdəsən, hələ də sənin, yəni valideynlərin sənə dua edə bilər, xoşbəxt ola bilərsən. Amma nə zaman ki dünyada olmayacaqlar, o zaman peşmançılıq. Kaş, kaş, kaş bunu edərdim. Amma kaşlar bitdi daha, qurtardı. Kaş yoxdur. Nə qədər bugün həyatdadırlarsa, böyük bir nemətdir. Və ona görə deyir ki, yəni hər zamandır, baxın, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə öyrədir? Dua öyrədir. Nə deyir? Valideynlərə rəhmət dilə. Rəhmət diləmək o demək deyil, dünyasını köçməlidir. Bizdə rəhmət deyən ki, yas yada düşür. Xeyr, rəhmət demək, yəni Allah rəhmətini endirsin. Sağ olanda rəhmətini endirsin. Gözəl həyat, dünyadan köçən rəhmət endirsin, yəni axirət dünyası gözəl olsun. Hər zaman deyək ki, Rabbi xfiri vali valide, ey Rabbi, məni və valideynlərimi bağışla. Peyğəmbərlərin duasıdır Quran-ı Kərimdə. Nuh peyğəmbər, İbrahim peyğəmbər nə deyərdilər? Rəbbim və mənim valideynlərimi bağışla. Ona görə deyir ki, bir insan yəni Ramazan ayında bir öküzü kəsib, kasıblara paylamağın savabındansa, əgər 5 namazında dua edirsə, o ondan savablıdır. Namazlarında dua etsən, Allah mənim valideynlərimi bağışla, ömürlərini uzun eylə, xeyli bərəkətli eylə, dünyasını köçürdük, məkanlarını cənnət eylə. Peyğəmbərimiz buyur ki, bir valideyn qiyamət günü gələcək, Allah da onun başına vüqar, şərəf tacı giydirəcək. Deyir ki, ey Rəbbim, axı mən bu əməlləri etməmişdim. Deyir, sənin evladının sənin üçün bağışlama dilədiyinə görə. Yəni, biz dünyadan köçəndə bizim məsuliyyətimiz bitir ki, artıq edə bilmirik. Amma ora qədər nədir? Valideynlərə dua, valideynlərə hər zaman. Yəni, baxın, salihlər nə edir? Abdullah Mübarək kimi alim. Düşünün, böyle, yol gedərkən yoldan bilirsiniz də, yəni bir qırıntıdır, daşdır, sümüydür, insanı əziyyət verən şey təmizləmək savabdır. Yol gedərkən atır bunu, bu deyə anamın yerinə bu atam. Deyir, neysə deyir, atam anama savab qazandırıram. Böyük alimlərdir. Yəni, yolu təmizləyib, niyyəti nədir? Atanasının yerinə. Ona görə valideynlər üçün nədir? Ən böyük olan yerinə nə keçərdir? Sədəqə vermək imkan olan. Get valideynlərin yerinə, misal üçün deyirsən, bu yaxşı iş görürəm. Buna mən, Allah mənim atamı yerinə elədim, anamı yerinə elədim. İstər dünyada olsun, istər olmasın. O ən böyük savablardan birisidir. Misal üçün, mən çox görmüşəm İslam Ərəb ölkələrində. Misal üçün, həmişə bulaq vurdururlar. Nəyə görə? Deyir, daimi axar sədəqədir də. Bulaq, su çəkdirmək, yol çəkdirmək. Deyir, nəyə görə mənim valideynlərimə savabı yazılsın? Dinimiz budur yəni, valideynləri sevmək, valideynlərə yaxşı davranmaq. Allah da dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin, Allah qəbirlərini cənnət baxışası eləsin, nurlu eləsin. Həyatda olan valideynlərimizin Allah da ömrün uzun, xeyli bərəkətli eləsin. Allah da övladlarımızı salih qullarını eləsin, övladı olmayanlara salih evladlar bəxş eləsin. Allah da subaylarımıza ailə qurmağı nəsib eləsin. Allah da kiminlə istəyarsı varsa istəyinin arasına çatdırsın. Allah təala sıxıntılarımızı aradan qaldırsın. Allah təala bu gözəl vətənimizi qorusun. Əmin-amanlığımız, müstəqimiz daim olsun. Allah təala əskərlərimizə, ordumuza güc-qüvvət versin. Sağ-salamat ailələrini qovuşdursun. Vətənimizi qoruyarkən, işğaldan azad edərkən, şəhid olanda Allah şəhadətin qəbul eləsin. Dərgahında uca məqama yetişsin. Qəni-qənd rəhmət eləsin igidlərimizə ki, həqiqətən qanları ilə, yəni bu vətənimizi qorudular. Yəni sinələrini sipər elədilər düşmən gülləsinə ki, biz bu günlər ölkəmizdə əmin-amanlıq içərisində yaşayaq deyə, qürurla yaşayaq deyə, o qəhrəmanlarımız ki, həqiqətən şücaət göstərdilər, dastan yazdılar bütün dünyada, yəni başımızı uca etdilər, başımız əvvəl aşağı indi fəxrlə demirsən ki, torpaqların işğaldadır, deyirsən ki, həmd olsun torpaqlarımız azaddır, Allah qəni-qəni rəhmət eləsin o bizim əskərlərimizə, şəhidlərimizə, yəni komandirlərimizə, generallarımıza, Allah da həmçə ölkə rəhbərimizi qorusun, işlərini müvəffəq eləsin. Uzun ömürlər bəxş eləsin. Allah təala bizim də sonumuzu gözəl eləsin. Gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Allah təala evladlarımıza yəni xoşbəxt eləsin, bol ruzi eləsin. Həmçinin bu gözəl
Məclisdə toplanmışıq elm məclisində, elmin qardaşımızın və digər qardaşlarımızın evladlarını Allah təala salih qullarını eləsin. Bol ruzi eləsin, valideynlərinin babaların nərələrinin gözünün nuru eləsin. Toplumumuz üçün, xalqımız üçün əxlaqlı, xeyirli, bərəkətli evladlar olsunlar. Amin. Amin. Allahımıza